100 nəfər arasında sorğu aparıb ən maraqlı sualları sizin üçün seçmişik. Qarşılayın. Cəmaat nə deyir verilişinin aparıcısı Ağa Nadirov. Hər vaxtınız xeyirdə olsun, hörmətli İctimai Televiziyanın tamaşaçıları. Ən çox izlənilən Cəmaat Nədir proqramı İctimai Televiziyanın efirindədir. Dünyaca məşhur Family Feud layihəsinin milli versiyası və burada iki komanda yarışır. Blogerlər İttifaqı! Və onlarla qarşı-qarşı influencerlar komandası. Xoş gördük! Jale xanım, necəsiniz? Yaxşı. Bizi çox gözəl komandanızla tanış edin. Deməli, Nadima xanımdır, tələbədir. Həm də ki, hobbisi səyahat etməkdir. Tanıyırsınız? Bəli, tanıyırsınız. Lap yaxşı. Növbəti xanımın zəhmət olsun təqdim edəriz. Növbəti xanım Nilaydı. Deməli, satışla məşğuldur, toxuyur. Bu arada səhifəsi də var. Səhifəsinə də baxa bilərik, necə toxuyur, onları da göstərir. Və digər bizim Dəna xanım. Digər Səbinə xanımdır. Çox gözəl. Mədə tələbədir, hobbisi kitab oxumaqdır və kinolara baxır. Digər xanımımız da Səbinə xanımdır. O da Səbinədir, iki Səbinə var, çox gözəl. Səbinə xanım tələbə... İdmanla məşğulam, taekwondo ilə, həmçində voleybol oluram. Taekwondo. Bağışlayın, hər şey yaxşıdır. Hər şey qaydasındadır. Hürmətli Nadimə xanım, istəyərdik ki, komandanızın kapitanı Jale xanımla bizi tanış edəsiniz. Jale xanım çox əyləncəlidir, rəqs etməyi çox sevir. Həmçinin bir yerdə, bir çox konsertlərə bir yerdə qatılırıq. Çox gözəl. Alqışlayırıq influencerlar komandası və Blogerlər İttifaqında ilkin. İlkin xoş gördük sizi. Necəsiniz, Anır? Təşəkkür, siz necəsiniz? Komandanız. Çox sağ olun. Komandamız... Onlar necə edirlər? Yaxşılar, necəsiniz? Allah, Allah. Komandamızın üzvlərindən biri Ramindir. Ramin heç bir işlə məşğul deyil, yer yatır bütün günü. Heç bir işlə... TikTokda videolar çəkir deyəsən, səhv edirəmsə, blogeri fəaliyyət göstərir. Ondan sonra Rəmzidir. Rəmzini bəlkə də görmüşsünüz internetdə. Görmüşsünüz internetdə. Bəli, o da blogeri fəaliyyəti göstərir, maraqlı yumoristik videolar çəkir. Çətin bir işdəsində, hə, Rəmzi? Yəni, asan bir iş deyil. Kameranı götürüb, kimsə çəkir, siz də kameraya baxırsınız, işləyirsiniz. Asan da olanda maraqlı olmur da. Çətin olmalıdır ki, maraqlı olmur. Hər işin o çətinliyi var, bəli. İsmail? İsmail, bəli. İsmail da. İdmançı da. Bəli, diyetologdur, motivatordur, sosial şəbəkələrdə kifayət qədər izləyicisi var. Özü qəstən bir, hamı belə deyəm, hamı belə deyəm. Yəni ki, yəni. Yox, belə deyəm, gəl, belə deyəm. Hamı belə deyəm. Yox, deyəm, bax, şu belə... Gəlin bura, İsmail, gəlin bura, gəl, qardaş, gəl bura, gəl. Hər verilişdə mənə çağırırsınız belə yanmayan, idman eləyirik, sonra bir yer. Yox, sadəcə deyəmmışıq da, şəkilini çəkin zəhmət olmasa. Çəkək. Getdik. Sən gedək. Bəlkə yerimizi dəyişək belə. İsmail, axirətim də qədər. Sən bir dəmsə geç yerimə. Çox oldu İsmail. İlkin, komandanızda sonda deyəmə. Emindir. Komandanın yaşca ən kiçik üzvüdür. O da sosial şəbəkələrdə vlogları ilə, yumoristik videoları ilə tanınır. O da influencerdir, belə deyək, blogerdir. Həm də tələbə deyən zamanda Odlar Yurdu Universitetinin tələbəsidir. Onda geçin öbür kanalda da, xanımların yanında da, influencerdir. Biz sizinlə nə işi var? Sonra düzəltdim də səhvim, bu gələlədim. Sonra düzəltdim? Sonra düzəltdim səhvim. Baxlar, şəndi yəni demək istəyirsiniz? Meylidir biraz xanımlar, ona görə biraz. Xanımlara meylidir? Bəli, onun videolarından baxsaq, çox qəşək xanımları yamsılıyor. Yamsılıyor, bəli. Aaa, baxarıq sizə, görək necə anlar. Ramin, biz istəyirdik komanda, kapitanla bizi tanış edəyəsiniz. İlkin Xəlil mənim sevdiyim bir dostumdur. O da biz eyni sahədəyik, o da gözəl bir video blogerdir. O da sizi çox sevir, O da bir çox Azərbaycanda tanınmış böyük şirkətləri reklam eləyir. Sevdiyim bir həm dostum, həm də blogerdim. Çox gözəl. Blogerlər İttifaqı komandası. Əhvar. Hörmətli komandalar, bizim qaydalarımız 4 raund və finalımız var. Birinci və ikinci raundlar sadə, üçüncü və dördüncü raundlar mürəkkəbdir. Niyə mürəkkəbdir? Xallar 2-yə vurulur. Xallar isə sonda manata çevrilir. Manat isə təbii ki, elektronika və məişət texnikalarını sizə təqdim edəcək. Odur ki, çalışın ki, daha çox xal yığasız, manata çevirəsiniz. Amma əgər səhv cavab versəz, bu səsi eşidəcəksiniz. Çalışın ki, bu səsi eşitməyəsiniz. Hər iki komandaya uğurlar. Cəmaat nə deyir? Birinci round başlasın. Müzik
İnanın mənə ki, hər iki komanda deyir ki, biz qalib gələcəyik, biz qalib gələcəyik, amma bilmirik. Bunu bilmək üçün elə gəlin birinci raunddan hər ikisini, Jalə xanım və İlkin bəy, dəvət edirəm sizi mərkəzə. Beləliklə, 100 nəfər arasında sorğu aparmışıq, ən populyar 6 cavabı axtarırıq. İlk düyməyə sıxan cavablandırır, ən populyar cavabı deyən isə seçim edir. Hansı komanda ilə oynayırıq? Adamın qulağı niyə qızarıb? Buyurun İlkin. Utanıb ona görə. Utanıb. Diqqət ekran, cəmaat nə deyir? Utanır. Bəli, üçüncü populyar cavabdır. Ən populyar cavabı tapmamışıq. Jalə xanım, adamın qulağı niyə qızarıb? Həyəcandan. Həyəcandan? Diqqət ekran, cəmaat nə deyir? Yoxdur belə. Qulağınız saçlar örtü, belə görmürəm. Yəni, qızarıb, qızarmayıb. Kiminlə oynayırıq İlkin? Xanımlar başlasın. Xanımlar başlasın. Bəli, büjəst eləyək. Hər kəs öz komandasının yanına. Buyurun. İlkin, sual çətin idi, yoxsa rest edirsiniz? Rest elədik. Adım belə qoyular həmişə. Nadimə xanım, sizinlə davam edək. Adamın qulağı niyə qızarıb? Dartıblar. Dartıblar. Ad günlərində dartırlar uşaqlar ən çox. Dartıblar qulaqlarınızı sizin. Bəli. Bəli. Neçə yaşında artıq qərar verdiniz ki, bəs dartmıyor? Hələ də dartırlar. Hələ də dartmıyorlar. Ay, yox. Dayım ən çox. Diqqət ekrana, cəmaat nə deyir? Qulağını dartırlar. Bu ən çətin cavab idi. Əslində, biz çalışmalıyıq ki, ən asan cavabı tapaq, ən popülar cavabı tapaq, ən çətinləri rəqibə saxlayaq. Odur ki, sizinlə davam edirik. Adamın qulağı niyə qızarıb? Yəqin kimsə arxasıca danışıb. Nilay deyir ki, arxasıca, tez-tez arxamızca danışırlar deyəsin, hə? Qulağınız hər zaman qırmızı gəzir siz. Ay, sizin Nilay, qırmızı qulaq deyirlər Nilay hərdən. Diqqət ekrana, cəmaat nə deyir? Aa, haqqında danışırlar, ən popülar cavabı tapa bildiniz. Səbinə xanım, sizin fikrinizcə, qulaq niyə qızarıb? Ola bilsin ki, ağca qanat dişləyibdir. Ağca qanat dişləyib? Cavabınızı qəbul edirəm. Gəlin baxaq, diqqət edək ekrana. Cəmaat nə deyir? Yoxdur belə cavab. Səbinə xanım, sizinlə davam edirik. Adamın qulağı niyə qızarıb? Məncə, şillə vurublar deyə. Şillə vurublar deyə. Cavabınızı qəbul edirik. Və baxaq, diqqət edək ekrana. Cəmaat nə deyir? Ooo, şillə, zərbə deyib. Siz ikinci ən popülar cavabı tapdınız. Jalə xanım, yaxşı gedirsiniz, hələ ki bir səhvəniz var. Adamın qulağı niyə qızarıb? Məncə, allergiyası tutub. Allergiya? Allergiyadan qulaq qızarır? Olur, qulaqlar qızarır, allergiyadan qaşınır. Aha, qaşınır, qızarır. Aha, bəli, allergiya ola bilər. Söhbət xırdalar, niyə verir, deyir. İlkə peşman deyilsiniz ki? Yox, deyilik. Biraz peşmanıq. Biraz. Yavaş-yavaş gəlir. Yavaş-yavaş qızartısı gəlir. Hürmətli xanımlar, gəlin baxaq, adamın qulağı niyə qızarıb, deyiz ki, allergiya. Diqqət ekrana. Cəmaat nə deyir? Aa, yoxdur belə cavab. Siz məsləhət edə bilərsiniz. Siz isə yox. Yox, siz yox. Nadimə xanımla davam edirik. Nadimə xanım, adamın qulağı niyə qızarıb? Məncə, soyuqdan qızara bilər. Soyuqdan qızarıb. Cavabınızı qəbul edəm. Diqqət ekrana, cəmaat nə deyir? Ooo, harada qulağı qızarmış? Qızlar var buradadırlar. Ha, bilirlər, təcrübə var yəni. Nilay xanım, adamın qulağı niyə qızarıb? Yeni sırğa deşdirəndə qızarır. Yeni sırğa? Adamın, ha, mən burada adamın, burada qızlar demir ya. Oğlanlar da deşdirə bilər də qulağını. Bu, görsünüz, müasir gənclərin cavabları. Adamın qulağı qızarıb, ona görə ki? Sırğa deşdirib. Sırğa taxdır. Diqqət ekrana. Cəmaat nə deyir? Yaxdır belə cavab. Bayaqdan elbizi qaldırırız ki, cavabım var. Hər kəs öz yerinə zəhmət olmasa, blogerlər ittifaqı, əgər ittifaqınız bitdirsə, Emin, bir versiya deyirsiniz. Mən düşünürəm ki, istidən olur. Çünki məndə həmişə istidən qızar. İstidən. İstidir bura. Yaxşıdır. Biraz istidir, biraz elə bir yavaş-yavaş qızar. İsmail, adamın qulağı niyə qızarıb? Həyəcandan. Həyəcandan. Rəmzi? Məncə zərbədən. Zərbə var orada. Ramin, sizin fikrinizcə adamın qulağı niyə qızarıb? Məncə də istidən. Əla. Baxaq, son qərar İlkin verəcək. İlkin verəcək. Hər şey alt düzü İlkin üstəki. İlkin, buyur. İlkin, adamın qulağı niyə qızarıb? Məncə də hava şəraitinə görə istidən. İstidən. Cavabınızı qəbul edim. Edin. Cavabınızı qəbul edirəm. Artıq cavabınızı dəyişə bilməzsiniz. Baxacaq. Əgər sizin cavabınız düz olarsa, onların topladığı xana-xana açıblar hamısını 71 xalı götürəcəksiniz. Əgər cavabınız səhv olarsa, açıblar da xanaları, öz xallarını götürüb, öz sıfırlarının üzərinə əlavə edəcəklər. Odur ki, gəlin baxaq, diqqət edirək. Cəmaat nə deyir? Yoxdur belə cavab. Və
İnfluencerlar komandası 71 xalınız var. Təbrik edirəm sizi. Hörmətli Bloggerlər İttifaqı. İsmail, əsəbləşməyin. Əsəbləşdikcə qolunuz şişir, qulağınız qızarmır. Növbəti raundda nələr baş verəcək? İkinci raund, cəmaat nə deyir efirində? Amma 5-ci xana. İlkin hansı cevabı deseydiniz, siz bu xananı açacaqsınız. Maraqlıdır. Maraqlıdır, bəli. Gəlin baxaq. Diqqət ekrana. Cəmaat nə deyir? Yalandan danışır, ona görə qulağı qızarıb. Hörmətli komandalar, hər iki komandaya uğurlar. Hər şey daha yaxşı olacaq. Amma izləmək lazımdır. İkinci raund. İctimai televiziyon efirində. Cəmaat nə deyir? Cəmaat nə deyir? Davam edir. Və baxaq görək, ikinci raundda xallar necə dəyişəcək. Toxunma heç nə yoxdur üstümüzdə. Var. Nə gətirmişsiniz? Baxaq da. Baxaq görək, nə toxumusuz, nə toxuyursuz. Aa, nə gözəldir bu. Bir deyək, bir deyək. Aa, özünüz mü toxumusuz? Necə toxudunuz? Nədən toxumusuz? Bir toxunmaya da oxşamır. Bir nə maraqlıdır bu? Ad nədir? Dorsan. İndi fikirləşdir. Bir dənə ad fikirləşə bilmədiniz buna. Kimə oxşuyur? Məncə mənə oxşuyur. Bəli, qrupun. Adını qoydunuz. Emin olsun. Emin. Emin olsun, bəli. Buyurun, təşəkkürlər. Əlaqoy sizinlə evləşdir. Bəlkə sizə də uğur götürür elə o. Hürmətli xanımlar və beylər. Hürmətli Nadimə xanım və Ramin. Xayiş edirəm. Gəlin, gəlin görüşək. Mərkəzə! Hər ikinizə uğurlar arzu edirəm. 100 nəfər arasında sorğu aparmışıq. 6 ən populyar cavabı axtarırıq. İlk düyməyə sıxan cavablandırır. Baxaq görək, seçimi necə eləyəcəksiniz? Populyar cavabı deyən seçəcək. Kişi 8 martda 2 hədiyə alır. Birinci həyat yoldaşı üçündür. İkinci kimin üçündür? Buyurun, Nadimə xanım. Anası üçün, təbii ki. Anası üçün. Diqqət ekran, cəmaat nə deyir? Oooo, ana, ən populyar cavabı tamam edirsiniz, təbii ki, dedi. Kiminlə oynayırıq? İnfluencerlar yoxsa bloggerlər ittifaqı? Təbii ki, influencerlarla. Jest eləmirsiniz? Bizim jestimiz yetmişdir. Jest eləmirsiniz? Bəli. Yox, hər kəs öz komandasını yarır. Ramin, neyiniyək? Buyurun. Bizim jestimizi gördüm. Siz söhbət edə bilərsiniz, məsləhətləşə bilərsiniz, sizsə yox. Sizinlə davam edirik, Nilay xanım, Doğuşan xanım deyəcəkdim. Nilay xanım, kişi 8 martda 2 hədiyə alıb, birin həyat yoldaşı üçün. O, burayı kim üçün alıb? Qızı üçün. Qızı üçün. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaat nə deyir? Aa, bu ikinci ən populyar cavabdır. Əla gedirsiniz, Səbinə. Sizdən soruşsam ki, 8 martdır, bəy girib, 2 hədiyə alıb, birini həyat yoldaşı üçün. O, burayı kim üçün alıb? Bacısı üçün düşünürüm. Bacısı üçün. Bəli. Cavab qəbul olunur. Diqqət ekrana. Cəmaat nə deyir? Bacısı üçün. Bəli, belə cavab var. Növbəti Səbinə xanımla davam edəcəyik. Səbinə xanım, baxın, kişi 8 martda 2 hədiyə alıb. Birini aparır, verir həyat yoldaşına. Bəs o, bunu kim üçün alıb? Qaynanasına. Qaynanasına! Görmüşsünüz ya, şahid olmuşsunuz bunun. Niyə də olmasın? Ailəli deyilsiniz? Xeyr. Aha. Həyat yoldaşınız, gələcəkdə həyat yoldaşınız ikisini alsa, əmin olacaqsınız ki, ananızı aparır. Çalışarıq eləsin. Çalışarıq. Baxaq cavaba. Baxaq. Diqqət ekrana. Cəmaat nə deyir? Qaynana. Tamamilə doğrudur. Artıq hazırdır. Xanım artıq hazırdır Səminə xanım. Hürmətli Şaliyyə xanım, sizinlə davam edirik. Kişi 8 martda 2 hədiyə alır. Mən əslində qaynana demək istəyirdim. Xanım Səminə xanım. Qaynana getdi. Hay, qaynana getdi. Xalasına ola bilər. Xalası? Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaat nə deyir? Yoxdur belə cəmaat. Nadimə xanım, təsəvvür edin ki, kişi 8 martda 2 hədiyə alır. Birinci həyat yoldaşı üçündür. Bəs ikincisi kimin üçündür? İş yoldaşı üçün. İş yoldaşı üçün. Bəli. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaat nə deyir? İş yoldaşı cavabı var. Bu 5-ci ən popüler cavabdır. Bir xana qalıb, cəmi bir səhviniz var. Nilay xanım, sizinlə davam edirik. Kişi 8 martda 2 hədiyə alır. Birini həyat yoldaşı üçün. İkincisini kim alıb? İstəməzdim bu cavabı vermək, amma sevgilisinə düşünürəm. Hansı mən alıb, yəni həyat yoldaşı var axı? Digər sevdiyi insana. Onu nə deyirlər?
İstemezdim hocam ama aklıma o gelir. Nedir ki o? Baş diğer hanıma, sevdiği hanıma. Diğer 90'lı. Bir şeyini alır. Ne oldu? İstilendiniz. Kulaklarımız kızarmayıp ki. Kişi 8 Mart'taki hediye alır. Birincisine hayatı ulaşan. İkincisini ise... Cevabınız? Açırıq. Gəlin baxaq. Diqqət edeyim. Nilay Hanım, əgər siz səhv cevap versəz... Bilmirəm, ha, necə olacaq. Sizin dediniz ki, ikincisini... Sevgilisi necə olur? Yəni, onu necə adlandırırlar? Digər bir xanıma. Bildim, digər xanıma nə deyirlər, ona nə deyirlər? Biz deyək. Ya, utanır, deməyə. Yox, mən deyəcək, özü deyəcək. Qulağıma deyəsiniz, bəki. Yaxın. Çox gəlis saldı bu. Ya, başqa cür adlandıra bilmirəm necə? Onu. Yaxşı adlandıram. Nə deyək? Siz deyək. Kömək eləyə bilərik? Kömək eləyə bilərsiniz. Yəni onun adını siz deyəcəksiniz onu yerinə. Yəni o dediyi sözə biraz kömək eləyək. Deyin. Qız dostu ola bilər. Qız... Yox. Zəhdi də, zəhdi də. Biz qobisliyək. Yox, yox, onların cavabıdır. Nilay xanım, cavabınız. Digər sevdiyi xanıma. Bildim, o necə adlanır? Yəni o adam necə adlanır, həmin adam? Evlidir axı, necə adlanır o adam? Xəyanət etdiyi insanı. Hədə, adı nədir onun? Sözü bilmir. Bilir. Gəlin, baxaq, diqqət edək ekrana. Cəmaat nə deyir? Bravo! İnfluencerlar komandası 158 xalımız var. 0 xalınız var. Mən sizi təbrik edirəm. Çox sağ olun. Çox böyük uğurlara imza atırsınız. Blogerlər ittifaqı. Bu ikinci raundun sonuydu. Üçüncü raund. Mürəkkəb oyuna keçid alırıq dostlar. Xallar ikiyə vurulacaq. Odur ki, daha mürəkkəb oyuna, daha çətin oyuna hazır olun. Biz İctimai Televiziyanın efirində Cəmaat Nə Deyir proqramındayıq. Üçüncü raund. İnfluencerlar komandası ikinci raundda qalib gəldilər. Üçüncü raundda xallar necə dəyişəcək? Xallar ikiyə vurulur. Bir daha deyim, mürəkkəb oyuna keçid alırıq. Rəmzi, müxtəlif insanların səsini çıxara bilirsiniz. Yəni, müxtəlif yaş kateqoriyasında olan insanların, hətta nənələrin belə səsini çıxara bilirsiniz. Bunu necə bacarırsınız? İstən gəlir yəqin. Bir nənə obrazına girin və xanımlara bir məsləhət verin. Nə kimi? Nə kimi? Nə kimi? Nə bilim, bir nənə kimi? Öyüd nəsiyyət. Öyüd nəsiyyət verin. Onlara nə deyərdiniz? Açan tərpənirsiniz. Onlara deyərdim ki, belə sevinməyin. Bu düzəlsiz. Görək, bundan sonra nə olacaq? Rəmzi, Nilay, hər ikisi dəvət edin mərkəzə. Xoş gördük hər ikinizi, hər ikinizə uğurlar arz edirik və beləliklə, biz 100 nəfər arasında sorğu aparmışıq, ən populyar 6 cavabı axtarırıq. İlk düyməyə sıxan təbii ki cavablandırır. Populyar cavabı tapın, seçimi özünüz edəcəksiniz, kiminlə oynayırıq. Paraşütü açılmayan şəxs nə edir? Buyurun, Nilay xanım. Özünü atır. Özünü atır. Diqqət ekrana, cəmaat nə deyir? Necə özünü atır? Yer atır. Atıb da olsa göydə davam, yəni. Əllərini açıb havaya uzan. Cavabınızı da qəbul edirik. Cəmaat nə deyir? Yoxdur belə cavab. Rəmzi, paraşütü açılmayan şəxs nə edir? Həyəcanlanır. Həyəcanlanır. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaat nə deyir? Yoxdur belə cavab. Jalə xanım, paraşütü açılmayan şəxs nə edir? Ağlayır. Ağlayır. Diqqət ekrana. Cəmaat nə deyir? Yoxdur belə cavab. Hörmətli İlkin bey, paraşütü açılmayan şəxs nə edir? Dua edir. Diqqət ekrana. Cəmaat nə deyir? Nəhayət ki, dua edir. İkinci, ən populyar cavabı tapa bildiniz. Rəmzi, kiminlə oynayırıq? Öz komandanızdan oynayırsınız, yoxsa rəqib komanda oynayır? Əlbəttə ki, öz komandan blogerlər ittifaqı. Hər kəs öz komandasının yanına, buyurun. Paraşütü açılmayan şəxs nədir, İsmail? Bir ancaq cavabı var ki, daha ölür də, açıldı, öldü. Ölür. Diqqət ekrana, cəmaat nə deyir?
Bu en popüler cevap idi. Bəli, yerə çırpıldı və salonda yer açılmadı da. Getdi fikrəyə, getdi fikrə. Emin yoxdur. Deyə masaya bağırır. Aa, bu nə sual? Mən bu suala niyə cavab verəcəm? Rəmzi nə idi? Atardı da qızlar cavablandırardı. Hə, onu fikirləşirsiniz. Emin, paraşütü açılmayan şəxs nədir? Məncə hansısa bir ağacın üstünə düşür. Yəni yerə dəymir amma hansısa bir yerdə hərb həyatı xilas olur amma ağaca çırpılır da. Yəni ağacın üstünə düşür. Hind filminə nə vaxt baxırsınız əzizim? Nə bilim, uşaq vaxtı baxmışam. Yenə xatırladınız o günləri. Yəni deyirsiniz ki, yəni the end qəşəng olmalıdır, hə? Cavabınız mənə maraqlıdır. Paraşütü açılmayan şəxs nə idir? Məncə yəni ağacın üstünə düşür. Ağacın üstünə düşür. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaət nə deyir? Yoxdur belə cavab. İlkin sizə davam edirik. Paraşütü açılmayan şəxs nə edir? Məncə ehtiyat paraşütü açır. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaət nə deyir? Bəli, ehtiyat paraşütü açır. Ramin, paraşütü açılmayan şəxs nə edir? Şəxsən mən olsaydım qışqırardım. Aha. Həyecandan, qorxudan qışqırar. Yəni qışqırar. Diqqət ekrana. Cəmaət nə deyir? Qışqırır. Rəmzi, paraşütü açılmayan adam nə edir? Məncə özü paraşütü olmasın, qanadlarını açır. Var sizdə? Bəli, var. Göstər də bizə bir zəhmət olmasa qanadlarınızı. Bəyək qadan səsi çıxarırız, indi bir dənə də onu çıxarsan mələk deyəcəyik sizə. Olmur, elə söyləyək. Burası gözümüzün önünə gəlir də, elə ola bilər. Rəmzi, cavabınız paraşütü açılmayan şəxs nə edir? Süzülür də. Əllərini açır. Süzülür. Lord də deyə də. Cavabınızı qəbul edəm. Diqqət ekrana, cəmaat nə deyir? Yoxdur belə cavab. İsmail, əgər sizin cavabınız səhv olarsa, məsləhət edə bilərsiniz siz. Məsləhət edin, toplaşın, söhbət edin. Əgər sizin cavabınız səhv olarsa, mən rəqib komandaya yaxınlaşacağım. Əgər cavabı tapsalar, vəssalam, onunla da bitirdilər oyunu. Budur ki, paraşütü açılmayan şəxs nədir? Ağlıma son bir şey gəlir, artıq çünki başqa edəcəyim yoxdur. Yəqin ki, əlində mobil telefonu var, son məktubunu yazır da, elə bir son SMS. Ay, qardaş, qırmazsa, göydə düşürsən yenə, nə məktub? Başqa deyilə sizdə. Nə məktub? Mən bəkə bugün gəlmədim, Başqa çünki. Yəni, paraşütdadır, adam düşür, yəni o məqamda, deyən görün, mənə smartfonum haradadır. Düşürsən, yenə, 10 saniyə sonra sən yerdə çırpılacaqsan. Nə edir? Belə baxanda uçur. Yəni. Yox, yox, yox. Kömək eləyə bilməli. Əgər yuxarıdan aşağı düşürsə, demək, sonuçda uçur da, yəni aşağı doğru. Yox. Yəni. Variantdır, variant. Yaxınlarını yazma sanır. Paraşütü açılmayan şəxs nə edir? Son cavabım yaxınlarını yadına salır. Amma məntiqlidir, ağa bəy. Kimi yadırsın? Ya da ki... Allah eləməsin, başınıza gəlməsin. İsmail, yuxarıda olanda kimi yada salacaqsınız? Bir dənə mənə deyin də, ad deyin mənə. Yox, yəni o olur, son, o ölüm son saniyələrində gözün qabağından hər şey keçir. Bir ölüm qaydımsız axı. Yox, göz qabağından hər şey keçir də, yəni elə işidir bir şey ki, nə olardı yəni. 5, 4, 3, 2, harada çəfi keçir. Həyatı gözün qabağında keçir. Sevgilim. Sən yenə düşürsən, əzizim. Sonuncu sual verəm. Paraşütü açılmayan şəxs nədir? Son, yəni həyatı gözün qabağından keçir. Cavabınızı qəbul edirəm. Diqqət ekrana. Cəmaat nə deyir? Yoxdur belə cavab. Mən yaxınlaşıram rəqib komandaya. Səbinə xanım, sadəcə versiya deyirsiniz. Paraşütü açılmayan şəxs nədir? Son ümid yenə də onu açmağa çalışır. Maraqlı. Səbinə xanım, sizin fikrinizcə paraşütü açılmayan şəxs nə edir? İnsanlar həmişə qorxuya düşəndə anaların çağırırlar. Məncə anasını çağırır. Necə? Ay, mama. Nilay xanım, sizin fikrincə paraşütü açılmayan şəxs nə edir? Ölümünə hazırlaşır. Tamam. Nadimə xanım, sizin fikrincə paraşütü açılmayan şəxs nə edir? Yanındakı ikinci şəxsdən kömək istəyir. Konstruktor ola bilər. Paraşütü açılmayan şəxs nə edir? Hörmətli Jalilə xanım, sizin cavabınız konkret olmalıdır. Aha. Məncə ölümünə hazırlaşır. Daha uyğun. Necə hazırlaşır? Hazırlaşır ki, düşür də. Cavabınızı qəbul edirəm. Diqqət ekrana, cəmaat nə deyir? Yoxdur belə cavab. Və Blogerlər İttifaqı 144 xallısı var. Və siz, maraqlıdır ki, düzdür, hələ çatmamışsınız onlara. Amma belə az qalıb. Dördüncü raundda artıq belə yan-bayansız. Maraqlıdır, dördüncü raund. Səbinə xanım maraqlı cavab demişdi. Səbinə xanım çox maraqlı cavab demişdi. Gəlin baxaq, dördüncü xanada hansı cavab gizlənir. Cəmaat nə deyir?
açmağa çalışır. Bəli, açmağa çalışır. Açılmayıb açmağa çalışır. Gəl bu açılmalıdır da. Və 6-cı xanada hansı cavab gizlənib? Sadəcə qorxur. Hörmətli blogerlər ittifaqı əladır və siz 3-cü raundun qaliblərisiz, təbrik edirik sizə. Növbəti raund. 4-cü raunddur. 4-cü raundda da xallar ikiyə vurulur. 4-cü raundda biz biləcəyik ki, kiminlə finala gedirik. Ya xanımlar, ya bəylər. Baxaq görək, birazdan çox gərgin anlar yaşanacaq. İctimai televiziyanın efirində cəmaat nədir? Bir anlıq döndüm, elə bildim James Bond filminə baxıram. Qara geyimli oğlan. Qara geyimli xanım, İsmail, Səbinə, mərkəzə! Hər ikinizə uğurlar arz edirəm. 100 nəfər arasında sorğu aparmışıq. Ən populyar 7 cavabı axtarırıq. Amma diqqət, növbəti sualımızda yalnız səslər çıxmalıdır. Yalnız səslər, cavab səsli olacaq. Kətdə hansı heyvan səsini eşitmək olar? Buyurun, Səbinə xanım. Məncə, itlərin səsi. Səs. Ham-ham. Ham-ham. Diqqət ekrana, cəmaat nə deyir? 5-ci ən populyar cavabı tapa bildiniz. İsmail, kənddə hansı heyvan səsini eşitmək olar? Mə. Mə? Heç istəməzdim o səsini. Necə? Mə, yəni. Yox, necə mə olmur axı, belə eşitmək ki. Yox, siz bildiniz də, yəni, mə. Bildinizsiniz şahlı, dostlar, bildiniz. Heç ki, başa düşmədi. Başa düşdünüz, xanımlar? Bu sual deyə mən mə. Kənddə hansı heyvan səsini eşitmək olar? Bu o görsünüz, siz. Mə. Mə, inək, yəni möl deyir, inək. Möl demə. Mə. Mə. Bağ orada gəl. Mə. Diqqət ekran, cəmaat nə deyir? Ən popüler cavabı tapdınız. İsmail, hansı komanda yönləyir? Blogerlər ittifaqı yoxsa influensalar? Mən əqrəb bürcü olduğuma görə qisas mər zaman alıram. O, yadımdan çıxartmanın təbii ki, özümüz. Özümüz, blogerlər. Hər kəs öz komandasına. Buyurun! İndi qulaq asın. Buradan bir dənə səslər gələcək, bir dənə səslər gələcək. Siz isə söhbət edə bilərsiniz. Emin, kətdə hansı heyvan səsini eşitmək olar? Məncə, ən çox qoyunların səsini eşitmək olar. Biz səs soruşuruq. Mə! Kim idi o? İsmail, başqasının yerə cavab vermək olmaz. Emin, sizinlə davam edirik. Mə! Cavabınızı qəbul edirik. Diqqət ekrana, cəmaat nə deyir? Bəli, mə cavabı tamamilə doğrudur. İlkin, kətdə hansı heyvan səsini eşitmək olar? Cavabınız qəbul olunur. Diqqət ekrana, cəmaat nə deyir? Tamamilə doğrudur. Ramin, kətdə hansı heyvan səsini eşitmək olar? Hop! Onu deyir. Hu! Deyə özəm. Miau, miau, miau. Pişi səsi. Sizdən pişi olsaydı. Olmaz da, səsdən pişi olmaz. Devam edirik. Diqqət ekrana. Cəmaat nə deyir? Ən çətin cavabı tapa bildiniz. Rəmzi, kətdə hansı heyvan səsini eşitmək olar? Miau. Bəli, bir dəfə də. Diqqət ekrana. Bu nəyin səsi idi? Xəstat səsi idi. Xəstat səsi. Diqqət ekrana, xəstat səsi. Cəmaat nə deyir? Var belə cavab. İsmail, kətdə hansı heyvan səsini eşitmək olar? Bir yerim. Eşşəyin səsi. Uzun qulağın səsi. Mən səsi eşitəm. Mən belə qəbul etmirəm yəni. İ-A. Bəli? İ-A. Yəni, ictimai televiziyada ağa, aydın məsələdir, onu bildiniz, i və a. İctimai televiziyada ağa, səs. Yoxdur, indi mən tam onun kimi eləyə bilməyəcəm ağa. İ, a, yəni eşşək səsi. Belə, mən ümumiyyətlə sevirəm, bilirsiniz nədir bu? Bəzən biz hər birimiz özümüzü qoya bilirik də, kiminsə və yaxud nəyinsə yerinə. Özümüzü qoyun da onun yerinə, zəhmət olmasın. Mən ictimai TV-də, yəni, 30 ildir qorumuşam bunu. Gözləyirik. Valla, mən sizi inandırım, cəmaat nədir verişinə? O qədər adam izləyir ki, bax belə, hamısa sizi tanıyacaq. Hətta görəndə, kənddə hansı heyvan səsini eşitmək olar? İ-A. Hamı belə deyəcək,
İsmail ve Salaf. Dikkat ekran, cemaat ne deyir? Cevabı tapabildiniz. Hanımlar ve cenablar, hiçbir səhv cevap demeden siz bütün xanaları açabildiniz. Ve sizin 326 xanımız var. Blogger İttifaqı. Bunlar sadece... Çok asan suallar. Gördünüz necə? Sadece ilk olarak düyməni sıxmağı ve en popüler cevabı tapmaq lazımdır. Dərin teşekkürler. Her birinizde dərin teşekkürler. Səbinə xanım, Səbinə xanım, Nilay xanım, Doğuşan, Nadimə xanım, Jale xanım. Ham-ham deyərək, belki de başka cevabı deməliydiniz. Dərin teşekkürler. Sizi tanımama şad oldum. Teşekkürler, minnettarıq. Sizinle isə... Bloggerler İttifaqı finalda görüşəcəyik. Cəmaat nə deyir? İctimai televiziyanın üçün final. Xanımları yola saldıq. Qaldı bəylər, Bloggerler İttifaqı. Hörmətli Bloggerler İttifaqı, mən sizi təbrik edirəm. Siz finaldasınız. Hörmətli beyler, siz finalda 500 manata kazana bilirsiniz. 500 manata kazanmak için ilkin sizin 200 xala ihtiyacınız var. 200 xala kazanmak için 2 nefere ihtiyacınız var. Kimler oynayacak? Kim birinci, kim ikinci iştirak edecek? 2 nöferden biri mənim. Birinci mən iştirak edeceğim. Bəli. İkinci isə İsmail. İsmail. Bəli. İkinci İsmail'dır, birinci bəli, sizsiz. Bəli. Onda İsmail sizi gözləməz alınır. İlkin siz isə mərkəzə. Buyurun. İlkin, finaldasınız. Heyecanlı değilsiniz ki? Yok. Yok. Baxaq görək, siz 826 manatla gedə biləcəksiniz. Yəni 326 manatla buradan ayrılacaqsınız. Mən sizə 5 sual ünvanlayacağım. 100 nəfər arasında sorğu aparmışıq. Ən popüler cavabları axtarırıq. Sizin 20 saniyə vaxtınız olacaq. 20 saniyə ərzində ən popüler cavabları tapmağa çalışın. İlk sual bitdikdən sonra vaxt gedəcək. Sizə uğurlar. Sağ olun. Boşandıqda arvad ərindən nə almaq istəyir? Mülk. Kimi teatrı biletsiz bırakırlar? Aktyoru. Kim yuxudan hamıdan tez oyanır? Ata. Ətdən nə hazırlayırlar? Düşbərə. Nənənin sandığında nə var? Pul. 20 saniyədən az vaxt ərzində ilkin siz 5 suala cavab tapa bildiniz. Amma maraqlıdır, ən populyarlarını tapa bilmişsiniz. Və 100 xaldan, 200 xaldan çalışsa 100-ünü toplaya bilmişsiniz ya yox. Hər halda bunu öyrənmək istəyəcəyik. Öyrənmək üçün yaxınlaşıram yanınıza. İlkin, sizin cavablarla devam edəcəyik. Ve maraqlıdır ki, neçə xal toplayacaksınız. Mən sizə sual verdim ki, boşandıqda arvad əlindən nə almaq istəyir? Siz dediniz ki... Mülk. Mülk. Bəli. Bəli. Mülk. Görürsən neçə nəfər mülk cavabını deyib? Diqqət. Ekrana. 12. Popüler deyil o kadar. Kimi teatrı biletsiz bırakırlar sualını sizə ünvanladım. Siz dediniz ki... Aktyoru. Aktyoru. Deyirsiniz bu da ən popülerdir. Yoksa kimisi de artık? Deyirəm. Deyirsiniz. Diqqət ekrana. 29 xal. Kim yuxudan hamıdan tez oyanır sualını sizə ünvanladım. Siz dediniz ki? Atalar. Atalar. Ata deyirsiniz elə? Xeyr. Onda görərik. Tez oynayacaksınız yoxsa yox. Neçə nəfər ata cavabını deyib? Diqqət ekrana. 8 nəfər. Mən siz sual verdim ki, ətdən nə hazırlayırlar? Siz dediniz ki? Düşbərə. Düşbərə. Şübhələni ətdən hazırlayırlar. Əsasən ama xəmir de axı. Ağılma o geldi. Ürəyimiz o istəyir ona göre. Şübhələ istəyirsiniz. Bəli, bəli. Ağılma şübhələ. Acımısınız deyəsən. Bir balaca. Yaxşı ki İsmail burada yoxdur. O axı deyəcəkdir. Yox, düşbərə yemək karbohidratdır. Mən sizə sual verdim ki, nənənin sandığında, yeri gəlmişkən düşbərə. Neçə dəfə düşbərə cavabını deyib. Diqqət ekrana. Heç kəs düşbərə deməyib, heç kəs ac deyil. Sorğuda iştirak edənlər də söhbət gedir. Nənənin sandığında nə var sualını sizə ünvanladın? Siz dediniz ki... Pul. Pul. Məncə populyardır. Sizcə populyardır? Bəli. Neçə nəfər pul cavabını deyib? Diqqət ekrana. Oo, populyardır. 79 xal. Hörmətli İlkin, komanda sizi gözləyir. Buyurun. Tamam.
Hörmətli Bloggerlər İttifaqı, sizin 79 halınız var. Sizin 200 hala ehtiyacınız var. Ki 500 manatlıq sertifikatı aparasız. İsmail'a güvenirsiniz. Bəli, bəli, 121 hal toplama aldı İsmail. Güvenmirik. Güvenmirsiniz. Ya, fikrimizi dəyişdik. Onda çağıraq, gəlsin mərkəzə! İsmail Bey, komanda size inanmadı ya. Deyir ki 121 xal, yox inanmırıq. Bu illər ərzində çox insanlar mənə inanmadı, amma etdiyimi etdim. Ona görə biz davam eləyək. Mən özüm özümə inanıram. Mən də inanıram. Hoca inandım. Artıq inandınız, inandıra bildi sizi. Bəli, inandıra bildi. Alqışlayaq zəhmət olmasa. İsmail, gördüyünüz kimi ilkin cəmi 79 xal yığa bilib. Yəni sizin 121 xal toplamağınız lazımdır. Və ki 200 xal toplayasınız, nəticədə 500 manatlıq sertifikat sizə baxır. Baxın, necə diqqətlə baxır. Siz 826 manatla burada gedə bilərsiniz ya da 326 manatla. Hər halda sizə uğurlar. Sizin 25 saniyə vaxtınız olacaq. 25 saniyə ərzində sizə 5 sual verəcəm. O sualları ki, mən İlkin bəyə vermişdim. Əgər sizin cavabınız İlkin bəyin cavabı ilə eyni olarsa, bu səsə işləyəcəksiniz. Və dərhal cavabınızı dəyişib başqa cavab deməlisiniz. 25 saniyə vaxt ilk sual bitdikdən sonra səslənəcək, gedəcək. Hazırsınız? Bəli, bəli. Hazırsınızsa başladıq. Boşandıqda arvad ərindən nəyə almaq istəyir? Aliment. Kim teatra biletsiz buraxılır? Oranın işçiləri. Kim yuxudan hamıdan tez oyanır? Xoruz. Ətdən nə hazırlayırlar? Kebab. Nenenin sandığında ne var? Kızıl. 25 saniyeden az vaxt ərzində İsmail cavablandıra bildi. Ama maraqlıdır. Popüler cavablardır. Ve siz 121 xal toplayabilmişsiniz ya yok. İnanırsınız? Ola bilər, olmaya da bilər. Olmasa olmasın olsun. Peki yaxınlaşım yoxlayaq. Yoxlayaq. Yaxınlaşıram. İsmail, cavablarınız sizi qanə etdi? Etdi, mən daha çətin bir şey gözləyirdim, amma hələ düzdü cavabları bilmirəm. Yəni, doğrudur, düzgündür. Yəni, həmişə özünüzdən bu qədər razı olmuşsunuz? Bir ümumiyyətlə, ələ xüsusda kişilər daim özünə güvənmə, özündən razı yox, amma özünə güvənməlidir. Özgüvən çox vacibdir. Mütləq. Çünki sən özünə güvənməsən, heç kim sənə zaten güvənməyəcək. Etibar etməyəcək, əsasən də xanımlar. Əsasən xanımlar güclü kişiləri sevir. İsmail, sevilirsiniz yəni? Bilmirəm, yəqin ki. Ya, nə yazırlar sizə? Bloggersiz, müxtəlif yerlərdə? Mənə yazırlar nələr bir bilsəz, amma bilməsəz daha yaxşıdır. Yo, özünüzün 100% bir profiliniz var da, yəni qız adı altında profiliniz var. Yazırsınız da, İsmail sən necə yaraşıqlısan, övrəm sən üçün falan altdan komentlərdən yazırsınız da. Necə followeriniz var? Baxır hansı sosial şəbəkədir. Məsələn, Instagramda. Instagramda yarım milyondan çoxdur. Yəni. Bəs TikTokda? Orada isə 1 milyona yaxındır. 1 milyona yaxındır, yetərincədir. Hətta YouTube pul qazandırır sizə? Baxış sayıları yox, amma reklam... Yox, mən meta platformaları deyirəm. Təbii ki, yəni... Amma nə qədər də pul qazandırsa da, mən çalışıram işimin 80%-ını təminasız həyata keçirəm. Çünki məqsəd başqa idi mən sosial şəbəkələrə açanda. Nə idi məqsədiniz? Məqsəd insanlara, dövlətimizə, ələ xüsusda xalqımıza fayda verməkdir. Bir nömrəli məqsəd budur. Yəni, kim ki izləyir sosial şəbəkələrdən, məni izləyib hər hansı bir fayda götürsün. Yəni, alqışlayırıq. 121 xala ehtiyacımız var. Biz indi hal-hazırda İlkin bəyin cavablarını ekranda görəcəyik. İlkin bəyin cavabları ekranda görünəcək. Ondan sonra isə sizin cavablarla davam edəcəyik. Görə, əliniz yüngüldür yoxsa yox? Mənə yox. Sizin səsiniz yüngüldür yoxsa yox, onu indi biləcəyik. Mən gördünüz, bu İlkin bəyin cavablardır. Sizin cavablarla davam edirik. Mən sizə sual verdim ki, boşandıqda arvad ərindən nəyi almaq istəyir? Siz dediniz ki... Aliment dediniz. Aliment, aliment. İndi dediyinizi sonra xatırlamırsınız. Yeməyi soruşmam hələ. Alimenti dediniz. Diqqət ekrana.
31 xal. Ən populyar cavabı dediniz. İkinci ən populyar cavab ev idi. 26 xal gətirəcəkdi İlkin. Mən sizə sual verdim ki, kimi teatra biletsiz buraxırlar? Siz dediniz ki, işçiləri, oranın işçilərini. Bəli, siz dediniz teatrın işçilərini. Maraqlıdır. Neçə nəfər teatrın işçiləri cavabını deyib? Diqqət ekrana. 24 nəfər. Bu ikinci ən populyar cavab idi. Aktyorlar cavabını isə ən populyar cavabı ilkin səsləndirmişdi. Mən sizə sual verdim. Kim yuxudan hamıdan tez oyanır? Siz dediniz ki, xoruz. Bəli. Xoruz şeirini bilirsiniz? Yox da. Nəyə? Ay pipi qan xoruz. Gözləri mərcan xoruz. Bəli, bəli. Sən nə tezdən durursan? Şıqırıb anlayırsan. Gerisi. Qoymuyorsan yatmağa, bəli. Ay gözləri mərcan xoruz nə söyləyir? Bravo. Ya şeir deməyi də bacarırsınız, əlasız. Və xoruz. Yeri gəlmişək, xoruz kim deyil ha? Nədir? Hə. Niyə siz dediniz ki, mən kim dedim, siz xoruz dediniz? Avtomatik cavablardır da, yəni bədahətə. Hörmətli blogerlər ittifaqı, hörmətli Ramin, Rəmzi, İlkin və Emin, diqqət edək. Hal-hazırda ən populyar cavabı deyəcəm, hansıydı? Ana cavabı idi. Və ana cavabı 35 xal gətirəcəkdi sizə ən populyar cavabı desəydiniz. Xoruz cavabı isə, neçə nəfər xoruz cavabını deyib, diqqət ekrana. 28 xal, ikinci ən populyar cavabdır. İnsanlarla sorğu aparanda avtomatik olaraq xoruz yazıblar. Çünki sizin dediyiniz o mərcan gözlü xoruz yada düşüb. Ona görə İsmail Hüseynliyə nə etmək lazımdır? İnanmaq və güvənmək lazımdır. Valla bəyək, bəyək orada İA edirdiniz. Ondan sonra kim sizə inanacaq, onu bilmirəm. Hürmətli İsmail, sizinlə davam edirik ki, mən sizə sual verdim ki, ətdən nə hazırlayırlar? Siz dediniz ki, kebab. Bəli. Bir nəfər düşbərə deyib, heç kim hazırlamır düşbərəni, ətdən belə cavab yazıblar. Kebab cavabının, neçə nəfər kebab cavabını deyib? O da çox olacaq. Əminsiniz? 100% yəni. Neçə nəfər kebab cavabını deyib? Diqqət ekrana. 37 nəfər, ooo! Sizin bir xalınız çatmır. Bəli. İsmail, amma siz sonuncu cavabda. Haydi. İsmail, mən sizə sual verdim ki, nənənin sandığında nə olur? Siz dediniz ki, qızıl. Əzizim, hardan deyə nənədə qızıl? Pul cavabı, nənə artıq paylayıb nəvələrinə. Pul cavabı ən populyar cavabı idi. Nənə yığıb ora qızılları, niyə yoxdur? Nənənin sandığını açsan orada kilolardan qızıl. Mən istərdim belə cavab olsun. Mən istərdim belə populyar cavab olsun və siz bu qədər xalı toplayasınız, yəni 200 xalı keçəsiniz və 500 manatlıq sertifikatı qazanasınız. İsmail, çox təəssüf edirəm, amma qızıl cavabı ən populyar cavab deyil. Təsəvvür edin ki, siz orada nənənin sandığında nə olur? Yaylıq olur, cehiz olur, xalça olur, açar olur. Nə biləyim, nəvələri üçün şirniyyatlar saxlayır. Amma qızıl... Qızıl cavabına. Neçə nəfər deyib? Diqqət! İsmail, təəssüf. Cəmaat nə deyir? Diqqət ekrana. Bəli! 22 xal, ikinci ən populyar cavab idi. Tamam da sizi gözləyir, qucaqlaşmaq üçün buyurun. Ben gördüm. Herkes öz yerini alsın zahmet olmasa. Hürmetli komanda, hürmetli bloggerler ittifakı. Ben sizi tebrik ederim. 500 manatlık sertifikat sizindi. Və qeyd edək ki, sizin 826 manatınız var. 826 manat civarında elektronika, məişət texnikalarını əldə etmək imkanınız var. Və siz bu proqramda, həm də finalda qalib olanlarsınız. Biz sizi təbrik edirik. Hörmətli tamaşaçılar, İctimai Televiziyanı izləyirsiniz və siz də əgər özünüzə əminsinizsə, siz dediniz ki, bəli, qazana bilərik, o zaman bizə sarı gəlin. Bizimlə bu oyunda iştirak edərək daha çox imkanları əldə edə bilərsiniz. Hələlik, sağ olun.